Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aktrisa ve aparıcı Kemalə Piriyeva, tərəf müqabili Şəhriyar Əbülovun maraqlı görüntülərini paylaşıb. Olay yazır ki, Kemalə evdə qalmış filmində çəkildiyi Şəhriyarın qırmızı libaslı effektlə videosunu izləyiciləri ilə bölüşüb. Kadrlarda Əbülovun rəqs etdiyi anlar yer alıb. Həmin görüntüləri təqdim edirik.